Salam. Sumqayıt şəhər 29 nömrəli tam orta məktəbi, Azərbaycan dili və ədəbiyyat müəllimi Quliyeva Xəyalı. Bu vəfasız ömür, bu coşğun dərə, gərək boş-boşuna axıb keçməsin. Bu gözəl cahanı sanıb pəncərə, hər gələn sadəcə baxıb getməsin. Müşfiq bu dünyaya nə bir anlıq baxıb keçmək, nə də bir pəncərə kimi boylanıb getmək üçün gəlmişdi. O, arzularını, xəyallarını, həmişə yaşada biləcəyinə əmin idi. Bu əminlik onu yazıb yaratmağa sövq etmişdi. Mikayıl Müşfiq 1908-ci il iyun ayının 5-də Xızır rayonunun Sayadlar kəndində anadan olmuşdur. Hələ körpə ikən ata və anasını itirən Mikayıl Müşfiqə təhsil almasında yaxın qohumları köməklik etmişdir. İbtidai təhsilini inqilabdan əvvəl Rus-Tatar məktəbində almışdır. Azərbaycanda Sovet hakimiyyəti qurulduqdan sonra Bakı Darül Müəllimində və 12 saylı 2-ci dərəcəli məktəbdə oxumuşdur. Azərbaycan Dövlət Darülfünunun Dil və Ədəbiyyat Fakültəsini bitirmişdir. Əmək fəaliyyətinə pedaqoq kimi başlayan Mikayıl Müşfiq 7 il müddətində Bakı şəhərində müəllimlik etmişdir. Son iş yeri Bakı şəhəri 18 nömrəli tam orta məktəb olmuşdur. Həmin məktəb hal-hazırda Mikayıl Müşfiqin adını daşıyır. 1933-37-ci illərdə Dilbər Axundzadə ilə ailə həyatı sürən Mikayıl Müşfiqin Xatirələr kitabı 68-ci ildə Dilbər Axundzadə tərəfindən yazılıb nəşrə verilmişdir. Poetik yaradıcılığına 1926-cı ildə Gənc İşçi qəzetində çıxan Bir Gün adlı şeiri ilə başlamışdır. 1930-cu ildə Küləklər adlı ilk şeir kitabı nəşr edilmişdir. Daha sonra Şəngül Şüngül Məngül, Vuruşmalar, Kəndli və İlan və başqa kitabları müxtəlif dövrlərdə nəşr edilmişdir. Çağlayan adlı kitabında şairin ən gözəl şeir və poemaları yer alacaqdır. Lakin şairə bunu nəşr etdirmək qismət olmur. Bəraət qazandıqdan sonra həmin kitab nəşr edilmişdir. Lirika ustası Müşfiqin qısa, lakin məhsullar yaradıcılığında poemalarda mühüm yer tutur. Əvvəllər lirik şeirləri ilə tanınan şair, sonradan epik əsərlərdə yazmağa meyil göstərmişdir. Buruqlar arasında Çoban, Əfşan, Sındırılan Saz, Azadlıq dastanı kimi poemalar Müşfiqin qələminin məhsuludur. Müşfiq, duyğu yarpaqları şeirlər silsiləsi ilə klassik rübai formasında yeni ictimai məzmunun ifadəçisi kimi çıxış etmişdir. O, bədii tərcümə ilə də ciddi məşğul olmuşdur. 1930-37-ci illərdə onun 5 tərcümə kitabı nəşr edilmişdir. Bunlar Puşkinin Qaraçılar, Taras Şevçenkonun Kabzar, Yegişer Çarensinin Şeirlər, Marşakın Huşsuza Bax Huşsuza, Mirzə Fətəli Axundzadənin Puşkinin ölümünə şərh poeması kitablarıdır. Gənc və istedadlı olmasına baxmayaraq, Müşfiqin şeirləri artıq dövrü mətbuatdan geri qaytarılırdı. Çoxlarının oxumatar dediyi bir dövrdə Müşfiq, oxutar, oxutar, səsindən ən lətif şeirlər dinləyim. Oxutar bir qədər, nəğməni su kimi alışan ruhuma çiləyim. Oxutar, səni kim unudar, deyirdi. Oxutar, oxutar, səni kim unudar, oxutar, oxutar. Bütün bu təzyiqlə münasibətlər şairin əqidəsini qırmır. Əksinə, onu daha mübariz və daha əzimkar edir. Sovet hakimiyyətinə isə belə bir şair lazım deyildi. Onlara nə bir belə qəhrəman, nə belə bir cığır lazım idi. Və bunun nəticəsində 1937-ci ildə Müşfiq 29 yaşında ikən həbs olunur. Xalq düşməni damğası ilə həbs edilən Müşfiqə 1938-ci il yanvarın 5-də qısaca
20 dəqiqə çəkən məhkəmə iclasında ölüm hökmü oxunur. Hökm yanvar ayının 6-sında səhər saat 6-da Nargin adasında icra olunur. Mikail Müşfiq güllələnir. Onun cəsədi Xəzər dənizinə atılır. Ah, mən günü gündən bu gözəlləşən, işıqlı dünyadan necə əl çəkim? Bu yerlə çarpışan, göylə əlləşən, dostan, aşinadan necə əl çəkim? Bir məzarı belə olmadı Müşfiqin, amma millətin könlündə yaşadı. Onun xatirəsini əbədiləşdirmək üçün Bakıda büstü qoyulmuş, məktəbə, küçəyə və meydana adı verilmişdir. Yenə o bağ olaydı, yenə yığışaraq siz o bağa köçəydiniz. Biz də muradımızca fələkdən kam alaydı, sizə qonşu olaydı. Qələmə söz verəydim. Hər gün bir yeni nəğmə, hər gün bir yeni ilham. Yazıydım səhər, axşam. Arzuya bax, sevgilim, dillərindən incəmi? Söylə, yürəyincəmi?